Salam dostlar. Bugün ayın 4-ü yanvar bazar günüdür. Bizim bir izləyicimiz yazıb ki, yəni mənim körpə qızım var, Məryəm adında, onun adına poz qazan al. Uğur 7 poz qazan al. Mən onun adına aldım 15 dənə Uğur 7, 15 dənə. 10 dənə də qızıl. İndi o Məryəm balamızın adına pozduram. Uduşumuz olsa bu uduşumuzdan Məryəm balamıza bir pay gedəcək. Başlayaq. Əslində bizdə 10 dənə qızıldır, 15 dənə də Uğur 7-dir. 2 dənə Uğur 7 pozacam, bir dənə qızıl pozacam. Başlayaq Uğur 7-dən. Mən niyə qaşıqla pozuram? Həmişə qaşıq mənə uğur gətirib. Ona görə qaşıqla pozuram. Yoxdur burada heç nə. 3. İlkimizdən 5 çıxdı. Heç nə. 2, 6, 8, 3, 4, 9. İlk biletimiz uduşsuz. 5, 2, 6, 8, 3, 4, 9. İlk biletimiz uduşsuz oldu. Getdi. Biletləri seçib aldın. Keçdi ikinci uğurlu yeddimizə. 9, 1, gizləndi bu 2, 3, 5, 8, 6. İkinci uğurlu yeddimiz uğursuz 7 çıxdı. Keçdik. 2 dənə uğurlu 7 pozduq, bir dənə qızıl pozaq. Hansından pozaq? Gəlin mükafatlardan başlayaq. Karusel boşa çıxdı. Bu nədir? Qəpik. Qəpiyin əvəzinə manat çıxsaydı uduşlu olardı. 1000, 1. Burada deyəsən 1 manat uduşumuz olacaq. 25 min. Nədir? 100, 5, 1000, 100. Burada uduşumuz yoxdur. 25 min. Bunu araq. 2 dənə 25 min var. Bu biraz həyəcanlıdır. Bunu pozmağa dəyməz. 2 dənə 5 çıxdı. 2 dənə 25 min çıxdı. 2 dənə 100 çıxdı. Qız birinci qızılımız da uduşsuz oldu. Keçirik uğurlu 7-yə. 1, 9, 5, 2, 8, 4, 6. Bu biletimiz də uğursuz oldu. Bu əslində poz qazan deyil. 1, 9, 5, 2, 8, 4, 7. Bu poz qazan deyil, bu qoz qazandı. Biz bu biletimizdə də qoz qazandıq, pozu qazanmadıq. Keçdik dördüncü uğurlu 7-yə. 3, 9, 7. Burada bizim uduşumuz var. Məryəm balamızın adına pozmuşuq. 7 rəqəmi bizə uduşlu verdi. Baxaq, məndə neçə dəfələrlə olub. Hər poz qazanda deyirəm, ardıcıl 4 dənə, 5 dənə 7 rəqəmi çıxır. 7 rəqəmimiz çıxıb, yenə də pozuruq. Hələ qarşısını pozmuruq. 1, 5, 2, 6. 7 rəqəmimizin qarşısını pozuruq. 5 AZN. 5 AZN bizə uduş verdi bu bir biletimiz. Dördüncü. Uğurlu 7 pozqazanımız 5 azeyn verdi. Biz çarpanı pozuruq. Burada 1, 2, 5, 10 çarpan olur. Nə çıxsa onu da udacağıq. Bir əmsal. Bir əmsal. Biz bu biletdə 5 azeyn qazandıq. 7, 5 azeyn, bir əmsal. Burada 2 əmsal çıxsa da 10 azeyn qazanardıq. Əmsalları artırmaq var burada. Neysə, burada 5 azeyn qazandıq. Keçirik qızılımıza. İndi başlayaq bu bölmədən. Görək nəysə çıxırmı? 2 azeyn, 40 azeyn, 2 azeyn, 10 azeyn, 40 azeyn. Bir dənə də 40 çıxsa 40 azeyn olacaq. Bu nədir? 1000, 2, 2 dənə 40-ımız var, 2 dənə 2-miz var. 10, deyəsən 40 azeyn bizə söyüş var. 25, 1000. 40, 40, 10, 2, 25, 10, 2 dənə 10. Burada uduş yoxdur. Keçirik mükafatlara. Tac yoxdur. Balıq yoxdur. Bu biletimiz bizə uğursuz oldu. Keçirik uğurlu 7-yə. Burada M hərfini çıxarsaq, qarşımızdakı bütün uduşlar bizim olacaq. 4-5 dəfə M-ni çıxartmışam. 2 dəfə 20 udmuşam, 2 dəfə 40 udmuşam. Belə bir uduşlar olubdur. Yəni 40 azeynlik almışıq. Məryəm balamızın adını almışıq. Görək uduş verəcəyimi. 1, 9, 5, 6, 8, 3, 4. Bu biletimiz uduşsuz oldu. 1, 9, 5, 6, 8, 3, 4. Keçirik növbəti uğurlu 7-yə. 5, 6, 9, 4, 1, 2, 7. 7 rəqəmi çıxdı. Bu dəfə qarşısını pozmuruq. Bu dəfə qeyri edək ki, buradan birinci çarpanı vuraq. Yenə bir əmsaldır. Görək qarşısına nə uduş çıxır. 2. 2 azeyn də buradadır. Bu biletimiz bizə 2 azeyn uddurdu. Bir əmsal. 7, 2 manat. Buradan udduq. Keçirik qızılımıza. 5, 10, 2, 20 hərəsinə biri çıxır. 40, buna da eyni şey çıxanı yoxdur. Hərəsi birindən çıxdı. 100, 6 dənəsini pozmuşuq. Hərəsindən bir şey çıxıbdı. 25 min. Bu deyəsən milyona qalxacam indi. 2, 2 azeyn. Burada ancaq 2 azeynə ehtimal var. Bu da 40. Uduşsuz oldu. 5, 20, 25, 10, 42, 240. Bu uduşsuz oldu. Keçirik mükafatlara. Açar. Balıq. Bu biletimiz uduşsuz oldu. Keçdik uğurlu 7-yə. 2, 4, 5, 9, 8, 6, 1. Bu biletimiz de uğursuz oldu. Bu bildiğin uğur değil ha. Bu bildiğin uğursuzdu. 1, 6, 8, 9, 5, 4, 2. Bu poz qazan yok, poz qazan oldu. Keçdik növbəti uğura. 8, 6, 4, 2, 9, 1, 3. Bu da uğursuz oldu. Keçdik qızıla. İndi keçək mükafatlardan pozaq. Karusel, qəpik, 5, 15, 10, 25, 102, 100. Bu da uğursuzluq. Tamam. 100, 100, 200, 1000. Bu da uğursuz oldu. Keçdik. Keçirik. Uğurlu 7'ye. 2, 9, 4, 3, 1, 5, 6. Burada da qoz kazandık. 3, 6, 4, 7. 7 rəqəmi çıxdı. 7 rəqəminin qarşısını pozuruq. 5 azin. Yenə getdik daşı. 8, 1, 9. Çarpanı pozaq. Bir əmsal. 5 azin də burada kazandık. 7'nin karşısında 5. 5 azin də burada kazandık. Keçək qızılımıza. Hələ ki qızıldan heç bir şey kazanmamışıq. Kazandığımız 3 dənə uğurlu 7 olub. 1, 2, 3, 4, 4 dənə qızıl pozmuşuq, heç nə çıxmayıb. Keçirik 5-ci. 5-ci qızılımıza keçirik. Görək nə isə verirmi? Karusel. Qəpik, heç nə yoxdur. 1000, 1000. 2 dənə 1000 çıxdı dostlar. 2 dənə 1000 çıxdı. Bunu neyniyək? Hardan başlayaq ki bir sıxmaq kimi olsun. 5, 20, 1, gözünə girsin 2, 20, 5, 100. 2 dənə 5, 2 dənə 20, 2 dənə 1000, 1, 102. Bu da uğursuz oldu. Keçdik növbəti uğur 7'ye 6, 8, 1, 4, 9, 3. Bu da uğursuz oldu. Növbəti uğurlu 7. Əslində uğur 7 mi az qalıb. Keçmirəm uğur 7'ye, keçirəm qızıla. Nədir? Save. Əslində uğur qızıllar burada çox vaxt tutuş verir. İndi vermədi. 1000, 40, 20, 2, 100, hərəsindən bir-bir çıxır. 1000, 1000 mat verərsən sən. 10, 2. Bu da udursuz oldu. Hələ qızılda 1 manat da oldu. Biri də olsun qazanmayıb. 2, 2, 20, 10, 100, 40, 1000, 1000, 40. Yenə keçək pozaq bizim qızılımıza. Bu qızıl deyil, heç bu zibil də deyil. Sar. 20 mi, 45, 2000, 40, 25. Burada uduşsuz oldu. Keçək uğurumuza. Yarım dəfə çarpandan pozaq. 5x. Burada ola bilər ki 10 manatda çıxsın. Ola bilər 2 manatda çıxsın. Burada 10 manatdan 2 manatdan başqa uduş görsənmir. Amma 10 min də görsədə bilər. 10 mində bir dəfə yenə deyirəm, təkrar olmasın, bir dəfə 10 mində 5x-dən aparmışam 50 min. 8, 4, 6, 3, 5, 1, 9 bu biletimiz de duşsuz oldu. 4, 8, 4, 2, 6, 3, 5, 1, 9 bu biletimiz de duşsuz oldu. Keçək qızılımıza. Bu gün yəni qızıldan heç nə udmuruq ha. Yoxdur heç nə qızıldan. Hələ qızıldan uduş verməyib bu gün. 10 dənə qızıl almışam. 2 dənə 25 min çıxdı. Sıfırlar var. Ay zibil, axırı bir çıxdı. 40 min. Ana sıfırlar. 20, 45, 25, 40, 1 min, 20, 25, 40 min. Burada zibil oldu. Keçdik uğura. Bu bugünkü günümüz uğur yok, uğursuzluq oldu. Beş x gör nəyə çıxır, heç nəyə. 5x heç nəyə çıxır. 9, 5, 8, 4, 1, 6, 2. Bu da uğursuz oldu. Növbəti uğurlu. 1, 2, 8, 3, 5, 9, 6. Bu da uğursuz oldu. Keçdi növbəti qızılımıza, heç nə yoxdur. Bir AZN də çıxmır. Heç bir AZN də çıxmır ki, deyəsən öz pulunu çıxartdı. 25, 10, 20, 11, 40, 101. Heç nə olmadı. Burada da heç nə yoxdur. Dəqiq baxırıq. 1, 1, 10, 10, 20, 20, 5, 40. Bu da uduşsuz oldu. Keçək növbəti uğurlu yeddimizə. 6, 1, 3, 2, 5, 9, 4. Bu biletimiz de uğursuz oldu. 10, 20, 2, 5, 100 hərəsindən bir-bir çıxır. 10, 100, 25. 2 dənə 10, 2 dənə 100, 2 dənə 20, 2 dənə 5, 1 dənə 2. Bu biletimiz də uğursuz kimi görsənir. Bu safe'dir. Safe. Bu da zibil. Bitti. 10 dənə 10 ədəd qızılımız heç biri qazandırmadı bizə. Hamısı qızıl əvəzinə zibil oldu. 15 dənə uğurlu 7-dən 3 dənəsi uduşa düşdü. Bunların 5 manat, 5 manat, 2 manat, 12 manat, 40 manat pul xərclədik. 12 manat pul düşdü. 28 manat ziyandayıq. Məryəm balamız, qismətinə uduzduq. İndi bu 12 manat aparıb verirəm. 6 dənə yenidən Qızılı 7 alıram. Görək nə düşür. Sağ olun. Görüşənə, yeni görüşə qədər.